Sponsor SPR Sosyal Psixoloji Rehabilitasiya Mərkəzi. Evin əşyalarını yığıb, kravat gətirən olub, taxtını gətirən olub, televizorunu evdən götürüb gətirən olub. Satmağa çatdırmayıb da vaxt yoxdur. Hər şey bir üstüdən başlayır. Mən hətta belə deyərdim ki, siqaret çəkməyənlər çoxdur bizə baxanlar. Hər şey bir siqaretdən başlayır. Tuvaletdə o yeri silən əski var ya, o səndən yaxşıdır, nəsə yarayır. Sən hamama heç nəyə yaramırsan. Heç nəyə yaramırsan. Hamı elə bilir o momentdə ki, o mən dahiyəm. Neçə il narkotik vasitələrin istifadəçisi olmuşsan? 6 il. 6 il, 24 yaşında. Hə. Və neçə vaxt istifadə eləmirsən? Artıq 4 aydır, 5-ci ayın içindəyim. SPR Rehabilitasiya Mərkəzindəyəm. Əgər yaxınlarınızda narkotik vasitədən və yaxud da alkoqolizm və qumardan əziyyət çəkənlər varsa, buyurub gəlib müalicə alıb sağala bilərlər. 12 addım proqramının sayəsində sizin yaxınlarınız bu bəladan qurtarmaq şansı var. Bizim mərkəzimiz bizim dövlətin bütün qanunlar çərçivəsində fəaliyyət göstərir. Neçə vaxt narkotik istifadə edirdiniz? 4 il. Artıq neçə vaxtdır buradasınız? 5 aydır. Öz üzərimdə çox çalışıram, bəhrəsini də görürəm. Bura gəlmişəm sağalmaq üçün və bəladan qurtarmaq üçün. Narkotikdən 3 ildir istifadə edirəm. Özüm də burada 2 aydır buradayam. Şükür Allah ki, yəni, hər şey qaydasındadır. Yəni sağalmağa doğru gedirik, yəni addımlayırıq. Bu rehabilitasiya mərkəzlərini sizlərə təqdim eləməyimdə məqsədim odur ki, bilin, məlumatınız olsun ki, belə bir mərkəz var. Tam əminliklə öz yaxınlarınızı burada müalicə üçün yatızdıra bilərsiniz. Həmin anda qarşıma nə çıxsa dağıdır, tökərsiniz də. Eləyirsən də, dağıdırsan, tökürsən, sındırırsan, aşırdırsan. Vay evdə olanların halı. Bilsən nələr eləyirlər. Bura düşməyin. 3-4 yolu var ki, insanlar buradan düşür. Birinci nədən başlayır? Ailədən. Valideynlərdən buradan dönə-dönə, mən özüm də valideynəm, dönə-dönə xahiş edirəm. Evdə olan problemləri evladla qarşısında eləməsinlər. Mən görürəm ki, Dəmazib, sənin bura atavın otağıdır. Bəli, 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 bəli. Dini şəkillər. Və dindar olmuşuq, bəli, mən özüm. Sizin evdə, ailədə nə problem ola bilər ki? Yox, bizim ailədə problem olmayıb. Yəni, mən bunu o mənada demədim, yəni mənim ailəmdə problem oldu. Mən bilsən necə oldu mənim özümün ora düşməyim, belə deyim. Mən nədən başladım? Mən başladım məhlədən. Məhləyə istəyirdim, mənə biraz oxutdurublar, azad eləyiblər, mən biraz istəyirdim şərqşünaslığa verim. 130 günə oxumuşam, ərəb təməllü məktəbi oxumuşam. Mən ərəb birincisi olmuşam Bakıda, ərəb dilindən. Oxuduqca bayırda baxırdım ki, bu uşaqlar mənim yaşımdakilər, mənim bütün günü çayxanalarda, orada, burada. Mən də gedim, mən də elə bilirdim ki, ora gedib qayıda biləcəm. Necə qeyirəm, elə də qayıdacam. Demədim, bayaqki o misal var idi, qıraqdan baxanlar, bunun hər şeyi var. Gəl bunu atağda qurucaq, mən onlardanam. Vaxt olub, mən qapımın ağzında 2 dənə maşın saxlamışam, səhər çıxmışam bayıra, ki, hansı ilə gedim. Olub da eləmişəm. Elə-elə, hələ məhlə, bu məhlə, o məhlə, şəhər, o şəhərdə tanış, bu tanış, o tanış, bir dəfə, o iki dəfə, bir dəfə də məclisdə. Abi, kişi dörsən, bizim də mentalitetdə belə bir şey var, cestimizə deyir, abi, kişi dörsən. Orada beyni işlədə bilmədim biraz, işlətsəydim, uzaqlaşardım. Bir söz tutdum, mənəcə kişi dörsən, bu ilə kişiliyi ölçürsən, gələ, çəkdim. Hələ onu çəkdim, onu çəkdim, onu çəkdim, otla başladım. Otla başladım, sonra gördüm ki, nəsə, bu hissiyyat başqa şeydir də. Elə bilirəm ki, biraz da mənim ağlım artır. Elə bilirəm, biraz da düşüncələrim artır. O adama o situasiyanı verir, ha, ay qaqaş. Ot bilsən necə şeydir? Beyni açır, necə məmədə açır. Buradan indi reklam kimi çıxmasın o. Sən elə bilirsən açır. Çünki dünyadan qırılırsan. İnsanlardan qırılırsan. Ancaq öz üçündəki o mən ki var, ha. Başlayırsan orada özün üçün xəyallar qurmağa. Elə bilirsən professorsan. Amma qıraqdan baxan sən elə görsənmirsən, sən necə görsənə bilərsən, bir şey ki, oturursan bütün günü, bax belə, sönmüş bir insansan da sən, elə bil ki, telefonu söndürəndən sonra işləyər, işləməz ki, sən də insan da o vəziyyətə düşür. Otdan sonra necə oldu? Otdan sonra istədim biraz, nə bilmə, uzaqlaşım açığı.
Dedim, ama mən uzaqlaşacağım, yox, bu nədir? Uca evdə özətdə hiss eləyirlər. Evə, sən gözlər qızarır, evə gəlsən, normalda yemək yeməlisən vaxtında. Bilirlər də, hər insanın dozası evdə nə qədər. O gəlirsən, başlayırsan, yiyirsən, nə, hərəkətlərin özü aparmağın. Evdəkilər də uşaq döyür, görürlər ki, bir dəfə, iki dəfə, bu adam bu döyür axı. Agresiya evdə. Ailana yaxın ki, başlayırsan evdəkilərin agresiya ilə danışmağa. Tonla danışmağa, hər şeyə başlayırsan, pritsina tapmağa. Elə, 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 gördüm, yox, bu nəsə düz gəlmirdi, nəsə düzgün gedmir işdə nəsə. Dedim, ay, yox, uşaqlar, biz, mənlik döyür də bu. A, sənlik döyür, evdə problemdirəm, ha, gəl dərman, dərman bilinmir işinə. Güya bulan mənə vəziyyətdən çıxartmaq istədilər. Dərkeçdim dərmana. A, dərman, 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 gördüm, yox, dərmandan sonra oldu tamam başqa bir şey. Gəldik, çıxdıq. Get-gedə, get-gedə, ucə beyin dəldən getdi. Ucə, so, evdə problemlər başlandı. Yəni, mənələ qədər problemlər başlandı. Böyük səhvlərə yol verirsən. Səhvlərə yol verməyəvin səbəbi bilsən nədir? Sən onu almaq üçün məcbursan ona yalan danışasan, buna yalan danışasan. Yalan da yalanı gətirir. Yalanı bastırmaq üçün başqa yalanla örtməlisən. Birindən borc alırsan ki, bir saata gətirirəm. Bu insana da biz deyirsən ki, məsəl üçün, naqış mənə 50 mavi bir saata götürürüm, fikirləşsən, o bir saatı da gətirir də. Sən hələ cəmaatın gözündə o dərəcədə düşməmsən, axı, hamı inanır ucaq sənə hələ ki. O momentlərdə, ondan alırsan buna, bundan alırsan ona, aləmi qatırsan bir-birinə, borcu yığırsan başıva, bir də onda alırsan ki, Bakı sənə axtarır. Olur sənə nə, heç sənə. Ağzından çıxana da deyir sənə. Açıq da, burada elədir, budur, yəni, nəyə gizlə deyə, budur, gəlsən çıxırsan o vəziyyətə. Ağzından çıxana deyir, sənə verdi 20 manata görə ki, bu nə həyatdır, yaşayırsan, bu kişiyə yaraşan hərəkətdir, nə, nə. Çox söz deyir də sənə. Sən də məcbur olursan, nəyin yəsən, pul yox da cübündə çıxardıb verəsən, olsa qeyb öz istədiyin şey alarsan da. Məcbursan başı-başağı salasan ki, qaqaşımsan, biz verəcəm, narahat olma. Gənə də yalan, hardan verəcək sənə? Sən pul axtarsan ki, ancaq ona verəsən. Mən adam görmüşəm, anlıla Allaha. Uşağının, evdə qız uşağının qulağından sırğana götürüb gəlib onu alanı görmüşəm. Çatdırmıyıb, heç o qulağındakı sırğana əritsin, yəni satsın pulunu gətirsin, ha. Vaxtı olmayıb, sırğanı özünü gətirib qoyan olub. Bax, görünüb ki, uşaq sırğasıdır. O situasiyaya düşmüşəm, yəni. Demişəm, ama sən neyiniysən? Özüm də o, yəni, o çirkabın içindəyəm, ha. Mən elə hərəkət eləməmişəm, ama o çirkabın içində ora gələni görmüşəm. Demişəm, ama neyiniysən sən? Adam da öz, o dərəcədə, yəni sən başın gedib əlindən ki, uşağı evdəkilən nəyinsə gətirəsən. Adam özünü o dərəcəyə çatdırmaz axı. Yəni, o hələ mən dediyim hələ heç nə deyək. İndi elə şeylər var ki, deyiləsi döyür, heç çirkabıdır, çirkabıdır. Nə misal üçün? Nə bilim, hər şeyini satan var ona görə. Öz mənliyini, kişiliyini satan var ona görə. Balaca bir dənə şeyə görə gedib adam satan var. Deyir bir nə var, nə var, orada momentdən çıxsın. Bir nə var, nə var, 2 saatlik qayıdacaq, öz bildiyi kimi güya düzgün həyata qayıdacaq, 2 saat bunun başı sakit olacaq. Nələr eləmir, ağlına nə gəlir insan eləyir. İnsan eləmir, ha, onu. Sənə o elətdirən var. O elətdirən də budur da. Normal insan o eləməz, axı, babaş. Şeytan olursan robotu da əlində, mən belə deyərdim. Sən şeytanın robotusan. Necə istəsə səni, elə də idarə eləyəcək. Bu həmin anda məsəl üçün sən desələr ki, get filan kəsin, evini gir, filan kəsin. Eləyəcəksən. Daşının sumkasını. Eləyəcəksən. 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 O momentdə eləyəcəksən. Çünki o momentdə sənin beynin işləmir ki, olmaz nakişlikdir və yaxud da olmaz cəmaatın hansı yaxşı qardaşın, hansı yaxşı oğlan yoldaşıdır və yaxud da bacısıdır və yaxud da evdəkisidir. Bunu sən bir dənə şey fikirləşirsən, mən bu pulu hardan götürə bilərəm. Sən o maraqlı deyilsən, sən onu hardan götürəcəksən. Kasıbın evindən, varlığının evindən fərqi yoxdur. Şəhid ailəsinin evinə baxan yoxdur. Qardaş, o momentdə ona heç kim fikirləşmir. Çox qorxulu bir an. Çox qorxulu bir anlar deməzdim, ay qaqaş. Çox qorxulu bir həyat tərzidir o. Adam görmüşəm, diyanıb, ay qaqaş. Bir manat küsədə diyanır, səhər tezdən çıxır. Bu insan ucə bilir ki, vəsəl, buna heç kim borc verməyəcək. Heç yerdən heç nə ala bilmir, heç nə eləyə bilmir, nə eləyir. Səhər tezdən çıxır bayraq.
gəlir, bəlkə də sizin də rastınıza gəlir. Gəlir başlayır ki, qardaşım, sən bir mavi də ehtiyacın var. Baxırsan ki, indi oğlandır da, yaxınlaşıb sən də oğlansan. Ürəyin var da cibində, deyirsən, yaxşı qardaş gələ. Düzdür, ürəyindən dövrə verməyə, amma görürsən də vəziyyətini. Vəziyyətinə görə deyirsən, Allah sənə görə verir. Sən bir mağa verdin, səndən sənə kimi 10 dənə oğlandan o 1 mağa talsa, o bir dənə 10 mağa bəs elədi də ona. O 10 mağadan sonra bir 2-3 saat sakitləşdi, başlayır axşamı fikirləşməyə. O bu şeyin içində, qardaş, bu, belə deyim də, bu çirkabın içində, içində də bir-birlərinə atanlar var. Məsəl üçün biri gəlib, tutalım ki, imkanlıdır. Gəlib, məsəl üçün, narkotik vasitəni almağa. Çıxardıb, məsəl üçün, belə deyim də, aşağı təbəqə kimi 10 manatlıq almır da, məsəl üçün. Gəlib, qrupunu götürməyə. Bu qrupunu alan, gəlib, qrupunu görürsən, axı, şey, hər nə qədər səni demirəm də onu. Deyir, ayda, mən də bu dəqiqə, özü də pul axtar, axı, ki, geçsin eləsin onu. Neyiniyim mən buna? Aa, gözdə narahat olma, gətirirəm. Pulu götürdü, getdi. Bu birisi qaldı burada. Öz işlərində də elədi ya, getdi. Və yaxud da getdiyi yerdən bir dənə, indi bilənlər biləcək də, torpağı yığdı, gətirdi, verdi ki, bu moment, bir dənə, o iki dəqiqəli bu bundan uzaqlaşdı, götürdü, üzünü çördü, zıt çıxdı aradan. Birdən-birə müəyyən o summa ki vardı, indi onu demirəm, müəyyən o summa ki vardı, o böyük bir summa da alacaqdı ya, əlində o summa oldu. O summa ilə o özünü 2 gün, 3 gün rəhət idarə edəcək. İçində də bir mındarlıq var. Yəni, mındarın içində də bir mındarlıq yaşayırlar. Sonra... Oğurluq eləmişsən? Yox, yox. Həyatı boyu... Onu necə alırdın? Haradan tapırdın? Deyirdim, ver, verəcəm. Nə bilmə, 5 milyon adam bayılır. Yalan danışmaqla. Hər, yalan danışmaqla. Qardaş, hər, başqa barda variantın yox dax sən. O yalanlar da sənə bugünkü gündə biabır eləyir. Aldığın pulu da ancaq verirdin narkoza. Ha, narkoza. Başqa sən işinə fikirləşə bilmirsən. Ay, yox, ailən, sən fikirləşə bilmirsən axı sən ailəni. Məsəl üçün 500 manat da olsa əlində hamısının narkotik vasitə ha, olsun. Çünki bir sən niyə verirsən o, mən sənə deyim. Sən bu 500 manatdan qabaq olduğun situasiya var, axtarmısan. Tapa bilmirsən axı. Bu 500 manatı sən zapas götürsən özün üçün. Kağıt 4 gün, 5 gün pul axtarmayacaq. 500 manat elə görsən, resumma kimi. O momentdə 500 manat bir sənədir, 2 gün içində gedir. 2 gün içində gedir. Naxadu nə inirsən? O bir dənə siqret alırsan, bir paçka, bir blok. Zapasu götürsən də, ki sabah olmasa nə inəcəm? Başlayırsan, sənə o momentdə yaxın olanlar kimdir? Ki, görürsən, bunu vəziyyətdən çıxarda bilərim. Başlayırsan onlara yığmağa, ki, gəlin. Onlar gəlir, sən onları da vəziyyətdən çıxardırsan axı. Mən özüm Nail. Əvvəl elə baxırdım qıraqdan ki, deyirdim, bu nə, belə həyat yaşayanlar, bu nə da, bu günahın günahıdır, bu nə bilmə, elə olmuşam, mən elə böyümüşəm, mən elə böyüdüblər. Çox gözəl Quran oxumuşam, çox gözəl, ha. Bəzə şey ki, 11 il mən ərəb təməllü məktəbi oxumuşam, özü də qramatik cəhətdən. Dindar olmuşam. İndi namaz qılırsan? İndi şükür Allah, hə, bəli. Oxuya bilərsən Quran? Həbəttə ki. Əlbəttə, bax, ətrafımda əlimi aratsam, Qurandır. Dəstəmaz almışsan? Dəstəmaz alıb, indi gəlib oxuya bilərəm. Oxuyarsan. Hə. İnsanın əlindən o şey heç nəyə almır. İnsan özü-özünü bu dünyadan ayırır. Özü-özü əlindən alır o varlıqları. Birinci növbədə özümü uşaqlarımdan məhrum qoymuşam. Özümü. İkinci növbədə uşaqları özümdən məhrum qoymuşam. Elə mənim üçün əziz insanlar olub ki, mən halbuki oturub həmişə dua eləmişəm ki, ay Allah, eləmə kimi olanın ölümünü görüm. Onlar rəhmətə gedib, mən onların iştirak eləyə bilməmişəm, nə dəfinlərində. Bu mənə çox böyük təsirlər eləyib. Çox şey alır da, həyatı əlimdən alır, mənliyi alır, şəxsiyyəti alır. Belə pis də çıxsa, üzr istəyirəm, tualetdə o yeri silən əski var, o səndən yaxşıdır, nəsə yarayır. Sən amma heç nəyə yaramırsan. Heç nəyə yaramırsan. Hamı elə bilir o momentdə ki, hamı mən dahiyəm. Bax, bir dənə sual verim də sənə, qardaş. Bax, çəkdiyim bütün bu uşaqlarımız ki var, istəyir Vago, istəyir Cəlil qardaş. Fikir verib, hamısının beyni necədir? Hamısı hərəsi bir neyinsə sahibi ola bilərdilər. O beynə sahibdilər. Bəli. Gör, seçimi adamlar gəlib düşüb ora. Niyə? Çünki bizi oğurlayıblar, belə deyim.
Biz özümüzü onlara vermişik. Oğurlamaqdan qabaq biz özümüzü onlara vermişik. Ki onlar da o fürsətdən istifadə edib oğurayıblar da. İndi sən təsəvvür eləyə bilirsən ki, bu bizim həsr elədiyimiz vaxtlar ki var idi ya. Hə, biz nələr eləyə bilərdik? Mən özüm dəstimişəm. Uşaqlar hazırlaşdırmışam ərəb dilinə. Hazırlaşdıra-hazırlaşdıra demişəm, bax bunlar olmaz ha, görürsən insan nələrə düşür ha. Bundan qabaq da yəni o ay şey olan vaxtlarımda. Ki gülünc vəziyyətdə, hə? Özün başa salasan, özün dəst keçəsən, özün gəlib ora düşəsən, özün o ağıl göstərəsən, özün cəmaatı uzaqlaşdırasan, özün gəlib düşəsən ora. Ha, mən həqiqətən gülürəm özümə. Haradasa günə 30 manat, 40 manat ən azı xərcləyirdim. Ən azı? Ən azı, yəni ən azı. O mənim üçün bir sənilə sayılırdı, mən pul tapa bilməmişəm. Bir dənə sual verim, məqsədim səni alçaltmaq deyil, yo, estağfurullah, başlamaq deyil. Estağfurullah. Sən təbii ki, həmin vaxtı sən olmursan. Əlbəttə ki. Narkotik vasitənin qurbanısan, köləsi sən mən deyərdim hətta. Bax, həmin o narkotikin təsiri altında olarkən və yaxud ağrısında olarkən səmin mənə düzün cavab verir. Anava əl qaldırmısan? Yox, anama qətiyyəm. Bəs atava? Olub, yalan deyim. Atova olub. Davaya çıxmışam. Niyə görə? Nə demişsən? Özümdə olmamışam da. O momentdə bir səncə bir var istifadəsində olan momentindəsənsə, sən hələ onun təzyiqi altındasansa, sən onu eləməzsən. Təzyiqi altındasansa belə eləməzsən. O sənə təzyiqindən ki bıraxdı, başlayırsan axtarmağa. O beyin gedir də, bir dənə agresiv, bir vəhşi bir şeyə dönürsən. Hmm. O momentdə olub düşüb hələ, olub. Nəşə yalan deyim ki. Yoldaşına da 100% əl qaldırmışsan. Ha, olur, hələ. Amma mən birinci halallığımı evimin içindən başlamışam. Nəinki evimdəkilərlə, yəni mən artıq başlamışam kimlərə ki ziyan vurmuşam, kimlərə ki aldatmışam. Başlamışam bir-bir. Yoluna qoymağa belə deyərdim. Xəcalət verici bir şeydir də, nəhayət, əvvəş. İnsan, yəni eləyirsən, sonra da eləməkdən də sonra, belə bilirsən, qardaş, tərgizəndən sonra hasantdırsan həyatda yaşamaq. Çox çətindir. Müəyyən bir vaxt tələb eləyir ki, sən öz psixolojiyə özvi ora qaytara biləsən. Bir sənə necədir, nəhayət, mən sənə bir dənə söz deyim, qardaş. İnsan, gerək fikirləşməsin ki, mən eləyim, sonra müəyyən, baxam qayıdıb da mən də qayıdacam. Heç kim bilmir ki, bir saatdan sonra nə olacaq. Sən hardan o şansı insan götürür özünə ki, mən qayıdacam da, qoy, yox, indi eləyim. Hə, bir 3 ildən sonra, 5 ildən sonra kimsə mənə kömək edəcək və yaxud da özüm qayıdacam, sağalacam. Belə bir şey yoxdur. Sən suğurtalı dörsən, sənə kim əmin eləyir ki, sən oradan qayıda biləcəksən. Qayıda bilməyənlər olub. Bizdə burada məhəllədə adam olub ki, 19 yaşında, öz uşağının ad günündə tində öldü. Öz uşağının ad günündə yə. Sənə kim suğurta aldı ki? Məsəl üçün, çoxusu məsəl üçün baxar. İnandım sənə qədər sənin çəkilişlərbə o vəziyyətdə olanlar da baxır ha. Onu istifadə eləyə baxanlar da var. Deyir, deyir, Nail qardaşın canı sağ olsun. Uzağı yığacam, Nail qardaşı tapacam. Daha bilmir ki, sən hər nədən suğurtalanasan ki, Nail qardaş sənə gəlib tapıb sənə küxulasın. Sən özündə birinci özvə həzm elə ki, sən təqizm etsin, sonra gəl. Nali qardaşa çıxdı, və yaxud da başqasına çıxdı, sən haradan suğurtalanasan. Hamı elə bilir əvvəldə başlayanda, və yaxud da ortada, və yaxud da istifadə eləyəndə. Deyir, ha, qayıdacam. Daha bilmir ki, vaxt onun əlində döyür, sən ora qayıtmaya da bilərsən. Ki, çox güman ki, qayıtmır çoxsa. Retkə hallar olur. O, Allah sən dəryaya rəhmət eləsin, onun bir sözü var. O, mənim yadımda heç vaxt sırıq eləmişəm də. Bəzi şeylər var, həyatda insan gərək onun özündə sırğ eləsin, həqiqətən də. O bir sözü var, deyir ki, deyir günlərin bir günü mənə bir sual verdilər ki, ailəvə görə utanmışsan haradasa. Deyir, dedim, yox. Dedim, mənə qayıtdılar ki, sənə görə bütün ailə utanır hər asa gedəndə. O vəziyyətə gəlib çıxırsan. Niyə görə ailə? İstər qohumu yanına gedəndə, istər kiminsə qapısını şatlığa gedəndə, istər yasa gedəndə. Hamı uzaqdan göstərir, birinci səni göstərmir. Səni bilirlər onun sənə sən. Dilara filan kəsin oğlu getdi qoşuldu oğlun arkama. Sən o momentdə bilmirsən, abır nədir, həya nədir, bilmirsən. Təsəvvür etsən, evin bir dənə oğlu olasan, qohum
şatlığına gedirlər və yaxud da harasa məclisə gedirlər. Hamı baş sağlığı verir valideynə. Həqiqətən hamı baş sağlığı verir. Ana qayıdırlar ki, Allah səbir, Allah sizə səbir versin. İnşallah yaxşı olar. A valideyn evə gəlib çıxanacaq bir sənə nələr çəkir. Niyə görə uşaq məktəbdə hamıdan seçilməlidir? Uşaqlar var məktəbdə, uşaqlar uşaqlar arasında. Uşaq var ağzını saxlaya bilmir. Bir dənə uşağa qayıdıb çəkər. Şikeş də qrupdan o tərəfə də. Sən at onun arkamandır. Sən o uşağı əbədiyən elədin özünün arkamanı, öz əlinlə, öz övladını. Niyə? Deyim sənə də. Uşaq bundan sonraki həyat ki yaşayacaq ya. Uşaq başladı da təyinə uşaq çünki at onun arkamandır qırağa deyən. Çünki valideynlər, qıraq valideynlər öz uşaqlarını qorumaq istəyir də. Deyir amma atası budursa uşağı da buna belə olacaq. Travma birinci sən kimə vurdun? Öz əlinlə öz uşağına vurdun. O uşaq böyüdücə o travmalarla böyür, gəlir olur sənin tayın. O yeni yetimə gəlsələr var ki, hansı ki 17-18 yaşında gedirlər, düşürlər öz dostları arasında məclisə, orada bir dənə şərəfsizin biri çıxardır. Çıxardır bir dənə. Bəhbəhlə təlif. Ha, bilsən öz bəhbəhlə, hayır, Quran haqqı, çaşarsan özün. Deyəsən, o, insana elə maraq yaradır ki, sən deyirsən ki, o, doğrudan mı yəni bu belə maraqlı bir şey, qoy bir dənə görüm nədir. Sən, səni belə bir sözlə bir sənəzi hipnoz eləyir. Sən keçirsən onun təzyiqi altına. Sən onun üçün hipnozundasan. Bu çəkilişlər eləyən vaxtı qardaş. Yəni, gələ. Tuta bildin mən. Qoy bir dənə dadına. Aha, bax, bax, bax. O moment var, ana, ay qardaş. Söz sən oyla getdin. Gedəcəkdim. 100%. Elə bəhbə. Bayaq saniyə çəkdim, ha, misal sənin üçün ki, o saniyədən qayıtmaq var. O saniyədə qayıtmısan sən. Ağlı orada işlədə. O sən olduğun şey ağıllı. Ağlı orada idarə eləyə bildin. Sən indi özünə rahat deyə bilərsən, mən ağıllıyam. Özü ağıllı kimi göstərə bilərsiniz. Nə üçün? O sahnədən qayıtmağa ağıllı işlətdi. Bax, ağıllı insana nə də lazımdır? O momentlərdə. Bu həyatı yaşamağa nə var ki? Rahatdır. Səhər dururuq, axşama can işimizi, gücümüzü. Hə, rahat. Ağıl insana hansı momentdə lazımdır? O momentə ki düşürsən ki, hə, orada o şey ağıllı göstərməlisən, bu o momentlərdir. Bax, görsən özün dedin, heç mən bilmirdim məsəl üçün. Neçədə istifadədən sonra həmin bu bugünkü günümüzdə o patı, kola, kakos asıllıq yaradır. Ağrılar başlayır. Ağrılar başlayır, belə deyim də. Baxır birinci sən hansı doza ilə başlamısan. Belə sən bir dənə tüstü, çox yox. Bir tüstü sənə bəsdir həyatda. Sən fəsə, sən keçdin o marağı altına. Mümkün deyil ki, sən ikinci dəfə tüstünü haçansa tüstü eləməyəsən. Özün axtı. Aha, aha, qoş. Elədir. Aha, elədir, elədir, qoş. Sən bir dənə tüstü, hər şey bir tüstüdən başlayır. Mən hətta belə deyərdim ki, siqaret çəkməyənlər çoxdur bizə baxanlar. Hər şey bir siqaretdən başlayır. Elə bilməsinlər. Bu siqareti asan şey bilməsinlər, ha. Bu siqaret başlayır, gətirib ora çıxardır. Ağrıyır, ölür də, fəsə. Tapa da bilmir. Tapa da bilmir, də əli də çatmır, heç kim də buna jenisiyyəşinə vermir, pul da tapa bilmir. Nə eləyir? Doğrayır. Və yaxud da özünü yandırır. Niyə? Bir insan özünü yandırar, doğrayar, yox. O bədən ağrısını kesmək üçün. Ki fikir yayınsın ona. O ağrı bu ağrını örtsün. Müəyyən vaxt çərçivəsində, bir iki saatmi, üç saatmi sən ucu fəsədə psixoloji... Lomka vaxt edin. Haa, hər, hər, hər. Lomka vaxtı, sən onu eləyirsən ki, sən özündə olmursan axı. Kəsdi, doğradı və yaxud da yandırdı özünü. O moment, fəsə, bax, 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 beyin idarə ediciliyi var, bax, orada keçir bu ağrıdan başqa bir ağrıya. Sən oca yanğının ağrısı başlayır. Və yaxud da kesiyin ağrısı başlayır. Başın nə üçün qarışır buna? Ay, son. Sən oradan... O belə, ha? Ha, olur. Doğramsan özü. Ha, hələ. Və demirsən ki, veynanı kəsərsən. Aha, fikirləşə bilmirsən axı. Onu sən fikirləşə bilmirsən, o momentdə. Sən dövürsən axı. Sən... Həmin anda qarşıva nə çıxsa dağıdı tökərsən. Aha, eləyirsən də, dağıdırsan, tökürsən, sındırırsan, aşırdırsan. Vay evdə olanların halına. Vay, vay, vay. Bir sən nələr eləyirlər? Yazıq analar. Aa, valideynlər, analar, yoldaşlar, uşaqlar. O uşaq evin içində gördüyü o... Sən həmən başlaya bilmirəm, mən sənə. Söyləyib də beyin, bu insanlıqdan çıxıb vəhşi bir şeydir. Amma həmin an narkotiki qəbul edən kimi... Söz sakitləşdi. Nə üçün? Beyin
keçdi idarə olunmağa. Dang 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 işıqlar söndü, belə deyim də o kulisatorlar söndü. Sən dünyadan uzaqlaşdın. Dünyadan çıxdın. Oldun robot. O da müəyyən bir vaxtdır ya. 2 saat, 3 saat. Bəs Təhmasib qardaş, bu mənə maraqlıdır. Siz yığılışıb gedib bir yerdə oturub narkotik vasitələri qəbul edən yer var ha. Hə. Nə deyirlər ora? Hə, də öz Barigan evi deyək. Nə bilim, nə deyirsiz ora siz? Yox, Barigan evinə Barika qoymur adam gəlsin. Bəs gedib o iynəni harada sən vururdunuz? Yox, iynə deməzdim, bütün narkotiklər də belə deyirdi, ümumiyyətlə. Bütün narkotiklər sən tapırsan da o yeri. Çünki o istifadə edən adam tək qalırsa, yaşayırsa. Bu belə bir şey deyim sənə. Elementar misal çəkək. Mən özüm tutalım ki, məsəl üçün. Heç kim qalmır, tək qalıram bu evdə. Hə? Bu narkotikanı gətirmişəmsə, indi burada kömək eləyənlər də var axı. Pula almağa gedənlər də açanlar var. Onlar da olmasa da, qrupla almışsansa, tək sən nə edəcəksən? Orada da yaxınların var axı, sən bildiyin özvə yaxınlar var. Onları çağırırsan. Gör nə qədər ev var. Gör nə qədər yer var. Yerdən çox yer var. Elə olubmu həmin o yerlərdə sizin gözünüzün qabağında o sizin dilinlə necə perodoz gedən olubmu? Necə ölüm düzləşən olubmu? Olub, olub, olub. Çox olub. Çox olub. İstərdim ki, burdan izləyicilərimə əlavə olaraq onu da məlumat verim ki, Təhmasib qardaş Instagramda mənim mən canlıda olduğum zaman mənim canlıma qoşulmuşdu və orada öz başına gələn hadisəni danışmışdı ki, uşağının notebooku. Bəli, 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 bəli. Bəli, uşağının notebooku, öz uşağımın notebookunu aparıb ona görə qoymuşam. Lambarda, bəli. Pul götürmüşəm. Pul götürmüşəm, bəli. Nə qədər pul götürmüşəm? 700 manat. O pulun hamısını nə edəmişdin? Narkotik istifadə edin, qəpiyinə kimi. Və canlıda olduğumuz olan zaman bizim bir gözəl anamız, gözəl Həci xanımımız var. Allah onu canlı sağlam eləsin, bəli. Atasına, anasına rəhmət eləsin Allah Taala. Canlıdan sonra mənə yazdı ki, qardaşımızın notebookunun pulunu mən ödəyirəm, mən verirəm. Nar qardaş, get notebooku al, qaytar qardaşımıza. Uşağın notebooku, bəli, eləmi? Bəli, bəli, iki dənə uşağım var, ikisinin notebookunu, bəli. Ondan dərs oxuyurdular. Bəli, də onlayn dərslərə qoşulurdular, dərs oxuyurdular, nə bilim. Bəs mən də notebooku götürmüşəm və hal-hazırda notebook məndədir. Amma Təhmasib notebooku sənə verməyəcəm, qardaşım. Yox, yox, yox. Hələ ki, verməyəcəm. Mən sənə bugünkü gündən sonra 6 ay vaxt istəyirəm ki, sən 6 ay bundan sonra yenə özünü saxla, yəni daha çox ömrünün axırına kimi saxla. Sadəcə olaraq o notebookun sənə qaytarılması üçün. Sən olan inan. Bəli, vaxt çərçivəsi. 6 ay bugünkü gündən noyabrın, dekabrın 12-sidir. Yanvar, fevral, mart, aprel, may, iyun. İyunun 12-si mən gələcəm sənin analizini, gedəcək həkimə. Ailə üzvlərlə gəlib söhbət eləyəcəm. Görüm sən istifadə edəsən, yoxsa yox. Əgər istifadə eləsən, o notebooku mən aparıb verəcəm şəhid ailəsinə. Problem yoxdur. Yaxşı mı? Yaxşı. Notebook artıq mənimdir. Mən səndən almışam. Bəli, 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 düzdür. Pulunu da vermişəm. Bəli, bəli, bəli. Çəkilişlə. Bəli. İstifadə eləsən, qardaşım. Mən razı. Notebook verilir şəhid ailəsinə. Mən razı, qardaşım. Eləməsən, sıx qalır səndə. Qaytar. Yaxşı mı? Mən razı. Həci xanımın da Allah canını sağ eləsin ki. Bəli, əlbəttə ki. Allah ömrünü uzun eləsin ki, bizim kimi insanlara dəstək olur, daha olur, kömək eləyir. Valla, adam həqiqətən də utanır. Utanc verici bir şeydir. Yəni, elə bilməsin, elə burada oturub rahat danışmağa, nə qəşən rahat danışıyor. İçində insan nə çəkirsə, onu bir insan özü bilir. Bir mənim vəziyyətdə olanlar bilir, qaydanlardan danışıram. Qıraqdan rahat görsənə bilər, rahat oturub danışır, yox. Bizim bu çəkilişlərimizdə, mənim şəxsin bu çəkilişi eləməyimdə birinci məqsədim odur ki, bataqlıqda olmuş, bataqlıqdan çıxmış Təhmasib qardaş kimi insanları çəkirəm ona görə ki, gənclərimiz görsün. Bəli, yaxşı-yaxşı görsün. Yeni yetmələrimiz görsün, məlumatlı olsunlar. Sənin məlumatın olsaydı ki, bu cür mən çəkdiyim videolara baxsaydın. Çoxdan qayıtmışdım. Yox, eləyərdim mi? Heç vaxt. Addım atardım. Yox. Ay, sonra sənin bütün kimi çəkib, sənin kimi çəkib belə göstərən olsaydı, yox. Ay, əvvəllər belə şeylər olmuyub olmuyor, çəkilişdə. Olmuyub, baxaş, olsaydı olmazdı. Valla, sənin kimi çəkilişlər olsaydı, çox adam eləməzdi. Ay, sonra ona görə də mən istəyirəm bundan sonra gənclərimiz daha çox baxsınlar. Mən videolarımı, sosial şəbəkələri daha çox baxsınlar, paylaşın. Baxsınlar, paylaşsınlar. Qıraqdakına da baxmağa yönləndirsinlər.
Bəli, əlbəttə, qoy gənclər məlumatlansın, maariflansın. Bəli, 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 mütləq. Heç nə, təmasib qardaş, Allah səni güc-qüvvət versin, amin, belə inşallah. Də davam elə. Sağ ol, çox sağ ol. Quran kitabını, dəstəmaz al, Quran kitabı oxu, bir ayə, surə oxu, biz də qulaq asaq. Yəni, əvvəllər də namaz qılmışsan, eləmi? Bəli, bəli, əvvəllər namaz qılmışam. Mən gözümü açandan, özümü tanıyandan, dərk eləyəndən namaz qılmışam, Quran oxumuşam, ziyarətlərdə olmuşam, nə bilim abi. Bu nə bəladır düşmüş? Hə, bu nə bəladır. Bizim cavanlar gedib düşüb. Valla, bizim cavanlarımızın, mən deyərdim, 80% ağıllı, kamallı, nəyəsə yarada biləcək qabiliyyətində məyalı malikdirlər, həqiqətən də ya. Sadəcə, nə bilim, valla bu bəladır da, bir gözə görün, bir var gözə görünən bəla, bir var gözə görünməyən bəla. Biz gözə görünməyən bir bəlanla mübarizədəyik, müharibədəyik. Çox güclü də bəladır ya, zarafat gəlməsin heç kimə. Ya, dostlar, sizə deyim ki, Təhmasib qardaşın atasının ailəsi, yəni namaz qılan, din ibadət eləyən, dinə imana ibadət eləyən bir ailənin, bax, hər tərəf dini şəkillər, anası ziyarətgahlarda, atası ziyarətgahlarda, dini şəkillər, demək olar ki, dini də, yəni bu cür ailədən, bu cür belə bir övladın çıxması, nə bilim. Olur, heç kim deməsin, olmaz. Əlbəttə. Valla olur. Haçan olur, heç özünü də bilmirsən. Təki bundan sonrası yaxşı olsun, ay təması. Hər biriniz, hər kişinin başına bir... İş gəlir, insan səhvləri ilə düzəlir. Düz. Səhvlər insanı həyatda düzəlməyə məcbur eləyir və möhkəmləndirir. Hamının səhvi var. Vaxtı ki, peyğəmbərlərimiz də səhvlər eləyib. Ölübsən eləməyib, nələ eləyiblər. Və səhvə tövbə eləyib, dəzdən deyib, Allah bağışla bunu elədim. Yaqub peyğəmbər misal, Yusif 30 il həsrətdə qalanda bir səhvi var idi ki, Allaha qoya-qoya öz oğlanlarına tapşırmışdı ki, sizə əmanət eləyirəm. Və 30 il həsrətində axırı o qədər ağladı ki, gözü gəlir, kör oldu. Axırda əllərini qaldırdı ki, ay Allah, səhv eləmişdim, bağışla, sənə kimi varlığı qoyub, sənin yaratdığın bəndəyə əmanət elədim. Yəni səhv, insan səhv eləyir. Bilim, elə fikirləşməsinlər ki, dayı, səhvdir də eləmişəm də, yox, yox, hər insan səhv eləyər, hər insanın da bir problem çıxar. Ya Allah, bismillah. Səhvsiz insan yoxdur ki, əsas o da səhvini başa düşən insan olsun. İnsan haçan müdürkləşir, nail. Öz səhvini dərk eləyib, öz səhvini öz boynuna alan insan müdrik insandır. Bəli, bəli. Ağıllı insan başqadır, müdrik insan başqadır. Burada qısa surələr olduğu üçün Quranı arxadan açdım ki, çox vaxtda... Bismillahirrahmanirrahim. İzə cəə nəsrullahi vəl-fədh. ورأيت الناس يدخلون في دين الله أفواجا فسبح بحمد ربك واستغفره إنه كان توابا بسم الله الرحمن الرحيم تبت يد أبي لهب وتب ما أغنى عنه ماله وما كسب سيسلى نارا ذات لهب وامرأته الحمالة الحطب في جيدها حبل من مسد صدق الله العلي العظيم Səhərəcən oxuyaram belə. Posta indi vaxt çərçivəmiz var deyənə. Yəni ərəb dilində də oxudum. Bizim bəzi insanlar deyərlər, orada, yox, ərəb dilində oxudum, mən keçmişəm, mən 11 il əziyyətini çəkmişəm oxumaq üçün. Sponsor SPR Sosial Psixoloji Rehabilitasiya Mərkəzi.
SPR narkomaniya və alkoqolizmdən əziyyət çəkən insanlara həm psixoloji, həm də sosial baxımdan kömək olan reabilitasiya mərkəzidir. Bu asıllıqları olanlar həm özlərinə, həm də ailələrinə çətin günlər yaşadır. Reabilitasiya mərkəzi təkcə asıllıqdan azad etmir, həm anonimlik qorunur, həm də sosial həyata tam qayıtmağa kömək olacaq kompleks müalicə aparılır. Reabilitasiyanı bitirən şəxslər bizdə qalıb işləyə bilər. SPR dünyada qəbul edilmiş ən müasir 12 addım proqramı ilə narkoloji asıllığa son deyir.